3 sot torpaq sahəsində 6 qaraj, 4 otaq həyət evi satışa çıxıb. Mərtəbə arası monolit betondur. Sənəd həm evin, həm torpağın kupçasıdır. Fasadı ağlay daşlardan üzlənib. Sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Həyət qapısı jalüz qapıdır. Girişdə sol tərəfdə besetka da inşa olunub. Yerləşmə yeri Sabunçu rayon Maştağı qəsəbəsidir. Notariusa yaxın məsafədədir. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Qiymət 149 min manat. Real alıcıya endirim olacaqdır. Və bu da digər yardımçı otaqları. Qeyd etdiyim kimi mərtəbə arası monolit betondur. Hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Bura evin dəhlizi, bütün ev istipoldur. Tavanın hündürlüyü 3,30-dur. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Bir otaq, ikinci yataq otağı, sağda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. Qiyməti 149 min manat, sənəd kupçadır.